Mənim şərtim birdir. Çıxsın bizim torpaqlarımızdan. Çıxsın, dayansın qarşı durma. Amma sözdə yox, əməldə. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dünən axşam Azərbaycan xalqına xitabən video müraciətlə çıxış edib. O çıxışında bir çox dünya dövlətlərinə, onların liderlərinə, beynəlxalq təşkilatlara mesajlar göndərib. Əsas məqamlardan biri isə onların atəşkəs istəklərinə olan ilkin şərtlər oldu. Bu şərtlər çox aydın və kəskin şəkildə bildirildi. Desin ki, mən Azərbaycan ərazi bütövünü tanıyıram, necə ki, baza prinsiplərində bu təsbit edilib. Mən işğal edilmiş torpaqlardan qoşunlarımı çıxaracağım, necə ki, baza prinsiplərində bu təsbit edilib. Mən desin ki, Azərbaycan xalqından üzr istəyirəm və desin ki, Qarabağ Ermənistan deyil. Və sonuncu şərt qrafik versin. İşğal edilmiş torpaqlardan erməni silahlı qüvvələrinin çıxarılması cədvəli verilsin bizə. Onda biz əlbəttə ki, atəşkəs rejimini bərpa edəcəyik. Halbuki indiki şiddətli döyüşlər getdiyi zaman bunu etmək çətindir. Çünki biz dayansaq, onlar dayanmayacaq. Amma hər halda bunun üzərində işləmək olar. Yoxsa ki, siz dayanın, onlara vaxt verin. Nəyə vaxt verək? Vaxt verək ki, güc toplasınlar. Vaxt verək ki, yenə də adam toplasınlar, bizə hücum eləsinlər. Bizi belə sadəlöv sayırlar bunlar. Vaxt verin ki, bunlar gəlsinlər danışıqlara. Dedim mən nə lazımdır? Və salam. Və bugün Cəbrayılın işğaldan azad edilməsi Ermənistana, onun havadarlarına dərs olmalıdır.